Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində parka yaxın binada 6 mərtəbəli binanın ikinci mərtəbəsində 3 otağa düzəlmiş, ümumi sahəsi 68 kvadrat metr olan yeni mənzilimiz satışa çıxmışdı. Mənzilin zalıdır. Mənzilimizin mərtəbəsi qəşəngdir. Otaqlar qəşəng bölünüb. Bir-birindən ayrıdır, yəni iç-içə deyil. Qiymət sonda deyiləcək. Giriş qapısıdır. Dəhlizdə belə bir şkaf quraşdırılıb. Sanitar qovşaq ayrı-ayrıdır. Mənzildə hər şey düşünülüb. Mənzilimizin mətbəxi. Mətbəximiz də genişdir, öz yerində qalıb. Mərkəzi istilik sistemidir. Hətta eyvan da saxlanılıb. Mənzilimiz parka yaxındır. İndi isə sizi yataq otaqları ilə tanış edeyim. Mənzilimizin yataq otağıdır, uşaq otağı yəni. Pəncərə eyvana baxır. Bura böyük yataq otağıdır. Mənzilin mənfisi bu otaqda döşəməyə laminat vurulmayıb. Laminat vurmaq mümkündür və yaxud puldan da çıxıla bilər, biz də vura bilərik. Mənzilimizin qiyməti 88.500 manat təşkil edir. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışılacaq. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.